başqa bir vacib mövzunu işıqlandıracağıq. Vətən müharibəsindən sonra əsas diqqətdə saxlanılan məsələlərdən biri də şəhid ailələrinin, müharibə əlillərinin psixoloji vəziyyətidir. Bura təbii ki, erməni terrorundan belə deyək, zərər görmüş, psixoloji cəhətdən zərər görmüş insanlar da daxildilər və onlar üçün mütəmadi olaraq psixoloji dəstəklər göstərilir. Gənclər və İdman Nazirliyi yanında gənclər evlərinin də bu prosesdə öz töhfəsi var. Şəhid ailələrinə, müharibə əlillərinə psixoloji dəstəyin göstərilməsi ilə bağlı bu istiqamətdə indi söhbət aparacağıq. Nazirliyin nəzdində gənclərlə iş şöbəsinin baş məsləhətçisi Rüstəm Abdullayev hazırda bizi birbaşa bağlantıda gözləyir. Rüstəm müəllim, xoş gördük sizi. Efirimizə xoş gəlmisiniz. Salam, mən də sizin hər birinizi salamlayıram və efirə dəvət etdiyiniz üçün təşəkkürümü bildirirəm. Rüstəm bəy, deməli Azərbaycanda bütün şəhərlərdə demək olar ki, gənclər evi fəaliyyət göstərir. Burada prosesi necə tənzimləyirsiniz? Yəni, bütün gənclər evlərində psixoloqlar şəhid ailələrinə və terrordan əziyyət çəkən, müharibədən əziyyət çəkən şəxslərə psixoloji yardım göstərirlər, yoxsa necə? Ümumiyyətlə, qeyd etməliyəm ki, yəni Gənclər və İdman Nazirliyinin balansında hal-hazırda 20 gənclər evləri fəaliyyət göstərir və həmən gənclər evlərində deməli, gənclər üçün psixoloji xidmətlər bu xidmət kimi yəni artıq uzun müddətdir göstərilir gənclər üçün və məhz vətən müharibəsindən sonra orada çalışan psixoloqlar tərəfindən vətən müharibəsində iştirak etmiş həm əsgərlərə, qazilərə və onların şəhid olmuş şəhidlərimizin ailə üzvləri üçün psixoloji xidmətlər və konsultasiyalar təşkil edilir. Bugünə kimi 203 konsultasiya təşkil edilib. Bununla yanaşı 611 şəhid və qazi ailələrinin üzvləri ziyarət edilib, onlara mənəvi dəstək göstərilib. Bizim psixoloqların bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə Səhiyyə Nazirliyinin Psixi Sağlamlıq Mərkəzinin mütəxəssisləri tərəfindən 26 psixoloq üçün xüsusi bir təlim keçirilmiş və o mövzu hərbi əməliyyatlarda zərər çəkən şəxslərdə yaranan psixoloji problemlərlə bağlı, yəni onların biliklərinin artırılması istiqamətində xüsusi təlim keçirilib və ilkin alınan rəyə görə, yəni bizim psixoloqlar həqiqətən çox belə müsbət bir təəssüratla qayıdıblar və öz xidmətlərini bu istiqamətdə davam etdirəcəklər. Nə qədər insana psixoloji yardım göstərilib? Bununla bağlı statistik göstəricilər, ümumi rəqəmlər var mı sizin əlinizdə? Yəni, ümumilikdə, yəni, qeyd etdiyim. Yanaşı 611 ailə yəni, ziyarət edilir və hər bir ailə üzvlərinə də bəli, orada görüşlər keçirilir. Amma ümumi rəqəm olaraq, yəni, bir 800-dən artıq həm konsultasiya, həm dəstək göstərilib. Bununla yanaşı, yəni qeyd etməliyəm ki, mütəmadi olaraq onlayn görüşlər də keçirilir. Yəni, qazilərlə hərbi əməliyyatlarda iştirak etmiş şəxslərin gənclərlə görüşləri də təşkil olunur və bu, eyni zamanda gənclərdə də bir vətənpərvərlik sayəsində yüksək ruh yaradır. Çox sağ olun. Çox vacib bir missiyanın ötəsindən gəlirsiniz. Sizə bu işinizdə uğurlar. Qeyd edim ki, birbaşa bağlantıda Nazirliyin Gənclərlə İş Şöbəsinin baş məsləhətçisi Rüstəm Abdullayev bizim suallarımızı cavablandırdı. Təbii ki.